Təqdimatda gördüyümüz bütün əşyaları ilə birlikdə çox təcili şəkildə kupçalı, kupça hazır əldə. Xırdalan şəhərinin tam mərkəzi, Heydər Əliyev parkının qarşısında 122 kvadrat metrdən ibarət super təmirli, şəxsi istifadə üçün təmir olunmuş. Gördüyümüz bütün əşyaları ilə birlikdə kondisioner, televizor, hər bir şey, yəni təqdimatda nə görürsüz, hər bir şey qalır. 122 kvadrat metr qanuni 3 otaqlı. Bu hissədə qapalı balkonumuzdur. Gəlin keçək mənzilimizin giriş hissəsinə. Belə bir gözəl, geniş foye. Evimizin giriş qapısı. Qapıdan daxil olarkən sağda belə bir gözəl qarderob. Çox möhtəşəm bir evdir, dəyərli izləyicilər. Keramogranit olan hissələr isti döşəmə. Soldan birinci yataq otağımız. Otaq ölçüləri də idealdır. Çox gözəl, səliqəli. Mənzildə demək olar ki, yaşayış olmayıb. Bu hissədə mətbəximizdir. Mətbəx də belə bir gözəl, bahalı mətbəx mebeli, qab yuyan, paltar yuyan, soyuducu, mikrovalnovka, bütün hər bir şey mənzildə qalır. Mənzil sahibi bu mənzildən heç nə götürməyəcək. Təcili olaraq satılır. Dəyərindən qat-qat ucuz bir qiymətə. Belə bir gözəl qapalı eyvan hissəsi. Jalüzlərlə qapanıb, əla, ideal şəkildə. İstilik sistemi, kombi sistemi, qaz sayğacı burada quraşdırılıb. Gözəl bir mətbəximiz, keramogranit olan hissələr hər biri isti döşəmə. Kupçalı, kupça əldə. Alqı-satqıya tam hazır şəkildə. İrəliləyirik. Sanuzellərimiz ayrı-ayrılıqda bu hissədə. Sanuzelimiz. Bina yerləşir Xırdalan şəhərinin tam mərkəzi Heydər Əliyev parkının qarşısında. Bina 13 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 12-ci mərtəbədə. Üzərində bir mərtəbə texniki mərtəbədir, dəyərli izləyicilər. Yəni sonuncu mərtəbə deyil. 12-ci mərtəbə və üzərində texniki mərtəbə var. Bu hissədə hamam otağı, 13 mərtəbəli binanın 12-ci mərtəbəsi hesab olunur. Kupçalı, kupça hazır əldə. Bu hissədə də daha bir yataq otağımız. Və təqdimatda olan bütün əşyalar qalır. Bütün otaqlarda kondisioner var. İdeal şəkildə təmir olunub şəxsi istifadə üçün. Qiymət möhtəşəmdir, dəyərli izləyicilər. 050 521 41 88 mənim əlaqə nömrəmdir. Buyurub əlaqə saxlayırsınız, ətraflı məlumat alırsınız. Binada 2 ədəd sürətli lift var. Bütün kommunallar fasiləsiz olaraq verilir. Ətraflı məlumat üçün YouTube kanalımıza abunə olursunuz, bizi Instagram və TikTokdan izləyə bilərsiniz. Satışda olan əmlakınız barədə bizə məlumat verə bilərsiniz.